Bax, bəlkə bir dənə siqaretindən olar. Çəkən deyil. Dayı, Safet qaldı. Ailəni mən dolandırıram. Kassa aparatın var. Nə? Vergi ödəyirsən. Qaçma, özün yadımda qaldı vergidən yayılan balaca sahibkar. Bağışda biraz gecikdim. Şəhər elə probkaydı ki, inanırsan güclə gəlib çatmışam. İnanmıram. Ətlə getmə məsləhət görürsün, yoxsa toyuq? Ət. Onda toyuq gətirin. İçməyə nəsə olacaq məli? Onu yemək gətirəndən sonra deyəcəm. Bəs xanım nəsə istəyir? Su. O su içəcək. Qazlı, qazsız. Hansı məsləhət görürsünüz? Qazsız. Gətirin. Amma əgər bəyənməsə qaytaracaq. Buyur, demişdim nəsə olub. Adil, biz ayrılmalıyıq. Niyə? Çünki sən mənə vaxt ayırmırsan, mənə qiymət vermirsən, heç nədə mənə dəstək olmursan. Biz ancaq mən deyəndən deyənə görüşürük. Bayramları adi günlər kimi keçirdirik. Kinoteatrda ancaq sənin bəyəndiyin filmlərə baxırıq. Şəhərdə ancaq sənin istədiyin yerlərdə otururuq. Mən qərara gəlmişəm ki, biz ayrılaq. Məncə də ayrılaq. Mən həmişə fikirləşmişəm ki, səndən daha yaxşısına layiqəm. Heyvansan sən. Nigar! Afisanta dənən suyu gətirməsin. Salam. Niyə salam vermirsiniz? Çünki sizdən zəhləm gedir. İntiqam, sən aralsan. Əslim Zərdabdandır. Nə olub ki? Mənə də bir tərəfim oradandır. İntiqam, anan sənə rayondan zəng eləyəndə onunla nə dildə danışırsan? Azərbaycanca. Apteki gedib özünə imalə alanda nə dildə deyirsən? Azərbaycan dilində. Biz səninlə nə dildə danışırıq? Azərbaycan. Bəs niyə onda mənə mailləri ingilis dilində yazırsan? Ay, qınından çıxıb qınını bəyənməyən, et məqinəzinə arxa çevirmiş şərəfsiz. Korporativ qaydalara əsasən maillər ingilis dilində yazılır. O qayda, əgər yazışmada başqa xalqın Azərbaycan dilində bilməyən nümayəndəsi iştirak edərsə keçərlidir. İki motal pendiri ilə böyümüş Azərbaycanlı niyə öz aralarında ingilis dilində danışsın ki? Adil bəy, əgər sizin ingilis dilində probleminiz varsa, mən bundan sonra sizə Azərbaycan dilində yazaram. İntiqam. Mən ömrümün 2 ilindən keçib gedəcəm Böyük Britaniyaya. Həmin krallığın bütün ölkələrini, bütün kəndlərini gəzib, İngilis dilində, İngilis folklorunda nə qədər ağır söyüş varsa hamısını bir-bir öyrənib. Gəlib sənin üzvə deyəcəm. Fuck you. Bax, bu da qızımdır. Ay can, Allah saxlasın. Çox sağ ol. Sənə oxşuyur. Çox çirkindir. Bir dənə ona bax, qardaşımsan, bizimkilər çəkib. Çox mırt videodur da. Çox mənasız və səviyyəsiz videodur. Sən də heç nəyi bəyənmə. Niyə bəyənmirəm?
Chaplin, Buster Keaton, Celentano. Onlar bütün dünya bəyənir. Səni onların bəyənməyin səni o birilərdən səviyyəli eləmir ki. Sən səviyyədə olan insanların bizimkilərinin yumorunu bəyənməsi normaldır. Kim olmusan hala? Xahiş edirəm subordinasiya qaydalarını gözləyək. Əslində sən çox yaxşı insansın. Prosta içindəki o ego, paxıllıq, hamıya yuxarıdan aşağı baxma, səni zəhər tuluğuna çevirir. Mən sadəcə sözün düzünü deyirəm. İnan mənə, sənin dediyin o həqiqət heç kimə lazım deyil. Bir də ki, həqiqət adamın üzünə yaşası kimi çırpmaq lazım deyil. Quratlı, palto kimi çiyindən asmaq lazımdır. Hamını bezdirmirsən. Bax, sənlə danışan mənə də bezdirirsən. Dair. Nə? Danışanda dən ayrıdır. Yox. Xala ver kömək edin. Çox sağ ol Aybal. Allah Hara köməyin aparır? olsun. Elə burada oluram. De bura. Əsəli- Elə bura. Sağ ol, Allah köməyin olsun. Xala, onlar bir sual verin. Olar oğlum. Övladınız var, Var abla, sən yaşdadır. üzünə tüpürərsiniz. Başka nasıl lazım? Hə, çıx get. Ne yapıyorsun? Neden böyle yapıyorsun? Biz bu əmidən çox gözləyəcəyik. Yəni, belə iş görüşməsi olmur, Tarık. Oğlum Bakı biliyorsun her yer trafik. Gelir biz şimdi. Nə yaxşı propkalar var. Yoxsa mən sürətsiz adamlar neyniyərdim? Bağışlayın. 7 dəqiqə gecikdim. Buyurun problem değil. Bir şey içersiniz umarım. Pardon bir gelir misiniz? Gözlerin aldı beni, kemende saldı beni. Yani anlatamam yani. İcazənizlə mən 2 dəqiqə qayıdıram. Buyurun abi. Bayaqçına görə mənə bağışlayın. Əsəbi idim, acığıma sizdən çıxdı. Yok problem yok, narahat olma. Tamam hayatım tamam. Tamam biliyorsun benim işlemimi. Tamam canım. Tamam. Çocuklar özür dilerim ben gitmek zorundayım. Çocuğun ateşi var. Tamam mı? Yani zaten konuştuk. Yarın bir de buluşuruz, konuşuruz. Hə, əlbəttə. Tamam abi. Nəsə olsa zəng elə. Tamam abi. Biz istəsək otura bilərik, ya. İstəsəz gedə də bilərik. Yox, hələ mən də qalxmalıydım. Bir dənə hesabı. Maşını biraz uzaqda saxlamışam. Eybi yox, maşına kimi ötürərəm sizi. Sizə zəhər tuluğu deyirlər, amma heç elə adam oxşamırsınız axı. Əslində elə. Amma bu gün yaxşı vaxtıma düşdünüz. İnanın 3 dəqiqə də geciksəydiniz, sizi də zəhərləyəcəkdim. Bəs heç düşünmüsünüz ki, niyə beləsiniz? Açığı hə. Bilirsiniz, mən uşaq olanda atam tez-tez içib məni və bacımı döyürdü. Sonra şulluq eləyəndə anam da döyürdü. Bağçaya getdim, günortalar yatmayanda tərbiyəçi döyməyə başladı, məktəbdə müəllimə. Kasıbçılıq idi, bacımın kurtkasını yeyirdi. Uşaqlar elə saldılar. Gülürdülər mənə. Sonra instituta qəbul oldum. Orada bir qız sevdim. Axşamlar SMS-ləşirdik, amma səhərlər özümüz elə aparırdıq ki, elə bil, heç bir əlaqəmiz yoxdur. Amma sonra öyrəndim ki, sən demə, mənə ələ salırmış. Bütün SMS-imi qrupa oxuyurmuş, hamısı bir yerdə gülürmüşlər.
Sonra əsgərlik oldu. Dembirlər döydülər, ələ saldılar. Yəni başa düşürsünüz, həyatı boyu döyülən və ələ salınan insan özündə güc tapandan sonra niyə zərflıq olmasın ki? Bağışlayın da bütün bunları yadınıza saldım. Amma bunları az çox hamımız yaşayırıq da. Yəni hər şey insanın öz əlindədir. Siz illərlə sizə olunan o negativi daha da gücləndirib indi başqalarına ötürürsünüz. Beləcə sanki zəncir yaranır. Amma siz insanlara pozitiv enerji ötürsəz, bu zəncir qırıla bilər. Onsuz da hamımız bir-birimizin ətini yeməyə hazırıq. Siz də bu işdə iştirak eləməyin. Olar biz yenə görüşək. Niyə? Nə bilim, görüşüb bir kofe içərik, bir-birimizi daha yaxından tanıyarıq. Adil bəy, mən evliyəm. Ataş siqaretin nə olar? Çəkən deyil.